yenidən o sirkulyasiyaya qayıda bilirsə, bax o sirkulyasiya yenidən həmin o enerji yenə də öz hərəkətini davam elətdirə bilirsə, onda onun o yaratdığının ömrü uzun olur və o həzz verir. Bəli. Yox, onun düzəltdiyi əksinə blokluyursa o enerjini, o işığı, onda o bir növ qarşısı alınan yerdən o tərəfə bir növ qan işləməyən orqan kimi başlayır çürüməyə. Çürümüş bir şey də durğun su necə iyi verirsə, bax o cür insanlar, yəni dünyanın o enerji sirkulyasiyasından qopmuş insanlar da o cürə kiflənməyə və belə deyək, cəmiyyətdə zərərli olmağa başlayırlar. Bax, həmin o yaradılış, insanın yaratdığı, həmin o ümumi, universal harmoniyadan kənara çıxanda bir gün təbiət o özünü bərpa eləməyə başlayır. Və o enerji bir gün dağıdır onu. Belə, onda biz ona deyirik ilahi ədalət. O insanın başına bir şey gəlir ki, o enerji mütləq bərpa olunsun. Bəli. Bu sirkulyasiyadır, bu bərpa olunmalıdır. Çünki o daha güclüdür o insanın elədiyindən. İlk baxışda insan elə gəlir ki, bax, mən bunu öz dünyamı yaratdım, heç kimi saymadım, özüm üçün öz dünyamda öz enerjim var. Birincisi, öz enerji müəyyən dövrə qədər bəs eləyir sənə. Ondan sonra enerji tükənir və enerji tükənəndən sonra insan başlayır depressiya düşməyə, depressiya düşdükcə ətrafını dalamağa, belə deyək, ətrafından enerji oğurlamağa. Bu da bir nəticə vermir və həmin insan başlayır cılızdaşmağa. Belə desək, enerjisizləşməyə. Bax, məhz o sizin dediyiniz o həzz vermək, təsəvvürünüzə gətirin, bir var mən günəşin altında, mənim evimin içi də günəşin işığından faydalanır, mən nurun içindəyəm, mən D vitaminim də yerindədir, həzzim də yerindədir. Bir də var, mən qapı pəncərəmi bağlayıram və evimin içində mənim dediyim, mənim evim içi mənə bəsdir, lampa işığım da mənə bəsdir. Bu nə vaxta qədər davam edəcək? Bir gün ya sel gəlib sənin o evinə aparacaq, bu mütləq olmalıdır, həmin yer günəş işığı almalıdır, ya da sənin özün əbədi deyilsən ki, sən öləndən sonra sənin nəslindən kimsə qapını, pəncərəni açacaq, o evə mütləq o günəş işığını salacaq. Yəni, bu bir növ ilahi sistemdir. Çünki fitrətə baxanda, yaradılış sisteminə baxanda ki, bunu Quranda ayə də sabitləyir ki, biz kainatı, ümumiyyətlə bütün yaradılışı müəyyən bir ölçü, nizam üzərinə yaratmışıq. İnsanın yaradılış formasına baxanda, elə fiziksel bədəninə, biolojik bədəninə baxanda da bunu görə bilirik. Həyata baxanda da görürük ki, sizin dediyiniz kimi hər şey bir harmoniya içərisindədir. İnsan bu harmoniyada ki, əsas yaradılış qayəsi insandır və bütün aləm, kainat o insana xidmətdədir və insan bu sistemdə bir halqanı çıxardanda digər halqalarda da işləmə mexanizmində, sistemində bir geri sayım başlayır. Nəsə bir pozuntu yaranır. Və maraqlı bir sualım var siz danışarkən ki, hər şey bir sistemdir, hər şeyin bir mizanı var. Fəlsəfə sistemi nəyə xidmət edir? Necə olmalıdır, hansı şəkildə olmalıdır? Ümumiyyətlə, fəlsəfə sistemi nə deməkdir? Yəni, biz bayaqdan məsələn danışdıqca bura həm etikanı qatırıq, həm epistemologiya, düşüncəni qatırıq, həm dəyərlərimizi qatırıq. Yəni, bunların həm varlıq haqqında düşüncələr ki, varlıq nədir, hardan gəlir, hara gedir. Sistem bunların hər birini nəzərə alaraq, hər biri bir-birini tamamlamağını izləyərək, bunların hər bir sualına cavab verən bir nəzəriyyə deyim, konsepsiya deyim, budur. Heç də hər filosofun sistemi olmur. Kimsə, məsələn, Descartes-in sistemi ona əl verir və o öz düşüncələrini Descartes sistemi üzərində qurur. Yaxud Platonun ideologiyası ona çox yaxındır, Aristotelin fəlsəfəsi ona çox yaxındır və öz düşüncəsini onun üzərində qurur. Kimsə bu sistemi, məsələn, Descartes dedi ki, mən özümə qədər ki, bütün sistemlərə baxdım və gördüm ki, bunlar yetərli deyil, yeni bir sistemə ehtiyac var. Fikir verirsinizmi? Və o başladı yeni bir sistem təklif eləməyə ki, bu sistemlə etikanı da çıxartmaq mümkündür, varlıq haqqında da suallara cavab tapmaq mümkündür, dəyərlərin də nə cür hesablanması
təyin olunması mümkündür. Yəni bütün bunların hər biri bu sistemdə var, öz əksini tapır. Bir neçə il sonra Husserl gəldi və dedi ki, bilirsinizmi, artıq fəlsəfə o qədər öz mahiyyətindən uzaqlaşıb ki, geri dönmək lazımdır, mahiyyətə geri dönmək lazımdır. Və o şüar olaraq məhz o cürə götürdü ki, geriyə, şeylərin mahiyyətinə doğru dedi və geri döndü. Eyni şey, məsələn, Qərbdə də, Şərqdə də olub. Şərqdə, məsələn, Sührəvərdinin işraq fəlsəfəsi, ona qədər də işıq haqqında, nur haqqında düşüncələrini deyən olmuşdu, yazan olmuşdu. Çox da mükəmməl yazılar var idi. Amma Sührəvərdi məhz onu sistemli şəkildə bu işıq varlıq prosesində necə iştirak eləyir? Düşüncədə nəyə xidmət eləyir? Etikada nədir bu? Yəni varlığın və düşüncənin bir-birini tamamlayan bir kompleks şəkildə bunu göstərəndə və ona görə də onun fəlsəfəsi məhz nur haqqında fəlsəfi bir sistemdir. Bax, fəlsəfi sistem buna lazımdır. Bu o demək deyil ki, hər filosof mütləq öz fəlsəfəsini yazmalıdır, sistemini təqdim eləməlidir. Bayaq dediyim kimi, məsələn, Descartes-in üzərində o kartezyanlar öz düşüncələrini məhz Descartes-a istinad elədilər, neoplatonçular Platona istinad elədilər və onlar öz düşüncələrini, yeni düşüncələrini, varlıq haqqında ola bilər, düşüncə haqqında ola bilər, etikadan ola bilər. Onlar məhz o əvvəlki sistemin üzərində, əvvəlki binanın üzərində öz yeni düşüncələrini təqdim elədilər. Əksinə, məsələn, Husserl olsun, yaxud Kierkegaard olsun, yəni Sührəvərdi olsun, onlar var olanın artıq mənim suallarıma cavab vermir. Yeni bir sual çıxıb ortaya və o suala cavab vermək üçün bu sistem olmalıdır deyirlər. Hörmətli izləyicilərimiz, Media və Beyin podkast çəkilişlərimizin sponsorları haqqında məlumat vermək istəyirəm. Sponsorumuz Refref studiyası verilişin hazırda çəkildiyi studiyadır. Refref studiyada podkast çəkilişlərinin xidmətləri var və eyni zamanda SMM, dizayn, targeting üçün də xidmətlər mövcuddur. Bunu da əlavə olaraq bildirmək istəyirəm ki, studiyada 7 fon var və istədiyiniz fonu seçə bilərsiniz. Və əlavə olaraq bunu da qeyd edim ki, mənim adımla Məleykə Aslanzadə adı ilə müraciət edənlərə 20% endirim var. Ünvan Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi, Çınar Park Plaza. Bina 1-ci, mərtəbə 5, otaq 540. Baş sponsorumuz Şəhid Ağami Heybətov və Şəhid Mayor Elnur Hacıyev adına İnkişaf Mərkəzidir. İnkişaf Mərkəzi Bakı şəhər Xəzər rayonu Buzovna qəsəbəsində yerləşir. Araz marketlə üzbəyüz Cəfər Cabbarlı küçəsi, ev 2. Əlaqə nömrəsi 051 520 12 13. Xidmətlər haqqında məlumat vermək istəyirəm. İngilis dili, rus dili və eyni zamanda pedaqoq, psixoloq, loqoped xidmətləri var. Məktəbə qədər hazırlıq, ətraf aləmlə tanışlıq, məntiqi təfəkkürün inkişafı, riyazi hesablama, şifahi nitqin inkişafı, rəqs, musiqi, master-klass gimnastika və eyni zamanda səhnəciklərin hazırlanması xidmətləri mövcuddur. Valideynlər telefon vasitəsilə onlayn müşahidə edə bilirlər. Həftə içi 5 gün saat 8-dən axşam saat 6-ya kimi və servis xidmətləri də mövcuddur. Eyni zamanda qısa gün uşaqlarınızı bağçada da, inkişaf mərkəzində də qoymaq imkanınız vardır. Üçüncü sponsorumuz Bay Şaban İnklüziv Mərkəzidir və